Almanya'ya bağlı politika.eu saytına açıqlama veren Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyaset Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev antiterror tədbirlərindən danışıb. Hikmət Hacıyev bildirib ki, məqsəd hərbi infrastrukturu zərərsizləşdirməkdir. O, əlavə edib ki, Qarabağ ermənilərinə terrorizmlə mübarizə tədbirləri barədə xəbərdarlıq edən SMS mesajlar göndərilib. Onlardan qanuni hərbi hədəflərdən uzaq durmaq tələb olunub deyə Hikmət Hacıyev vurğulayıb.